ənənəyə sadiq qalan, daha çox təbiətdə harmoniya tapan insanlar akvariumda evdə dipçək saxlamaqla gül becərmək, yetişdirmək, heyvanlarını saxlamaq, bütün bunlara daha çox meyilli olurlar. O ki, qaldı akvariuma bu xüsusi bir zövq verən amildir və amma özü qədər mürəkkəb və saxlamaq üçün, xüsusi balıqları bəsləmək üçün o qədər kifayət qədər xırda məqamlar var ki, düşünürük, bu haqda danışsaq, yeni həvəsə düşənlərə də maraqlı ola bilər. Hətta bəzən ənənəvi, amma bəzi məsələlərdə hətta nüansları bilməyənlər də ola bilər. Bəli. Elxan Osmanov studiyamızın qonağıdır. Bu sahə üzrə mütəxəssis. Xoş gəlmişsiniz Elxan, sabahınız xeyir olsun. Salamlayırıq sizi. Bu deyəsə sizin ən kiçik həcimli olan akvariumdur. Belə hesab etmək olar, yoxsa bundan da kiçiyi var? Bundan da kiçik ölçülər var. Bəs ən böyük nə qədər, nə boydur? Ən böyük də sifarişə əsasən. Sifarişə görə. Pavilyon boyda da yəni sifariş vermək olar? Olar əlbəttə, akvarium. İnteriyerdə indi baxır kim nə bu? Məhdudiyyəti yoxdur. Balıqlar üçün daha yaxşıdır. Akvariumda balıq saxlamaq istəyənlər üçün ilk nədən başlamalıdır? Elxan, istəyirik bu barədə məlumat verəsiniz. Akvariumda balıq saxlamaq üçün ilk olaraq akvariumun yeri müəyyənləşməlidir. Gün düşməyən yerdə olmalıdır akvarium. Bir də akvarium litrajı müəyyən qədər həcmi olduğu üçün onun qoyacaqları yer mütləq qaydada elə yer olmalıdır ki, onları təhlükəsiz. Bəli, onun ağırlığını saxlasın və yəni hər istənilən yerə akvarium qoymaq olmaz. Çünki burada artıq 40 kiloqram deyək ki, çəki var. Çəkisinə görə. Nə qədər su var burada hal-hazırda? Burada 30 litr su var. Belə özünün ümumi çəkisi ilə şüşənin falan hamısı birlikdə. Bir 10 kiloda təxminən əlavə çəki var. Nəzərə alsaq 40 kiloda. Akvariumda balıqları bəsləmək üçün bu olan su sadəcə bizim axar sulardan istifadə olunur, yoxsa xüsusi sudur? Bəli, bizim axar sulardan istifadə olur, şəhər sularından. Sadəcə olaraq suyu 1-2 gün dinlətmək lazımdır, qıraqda saxlamaq lazımdır. Bundan sonra akvariumu tökmək lazımdır ki, akvariumun... Yoxan, tərkibindəki xlor təsir eləmir balıqlara? Bəli, o bizim sulara, yəni gələn sulara xlor vurulur. Bu yüzdən lazımdır ki, bunlara suyu 1-2 gün qıraqda saxlayasınız. Aha, dinlənsin. Xlor, bəli, bir müddət sonra sudan uçurdu. Bunlar şirin suda yaşayan balıqlardır. Amma təbii ki, dənizdə, okeanda yaşayan balıqlar da var, onu akvarium şəraitində mən saxlayırlar. Yox, bunlar şirin suda qalır. Siz deyən okean şəraitində qalan balıqlar dəniz balıqlardır. Onların suyu artıq duzlu olur, yəni 10 litr suya 300 qram duz tökülür. Aha, onu evdə hazırlamaq olur yəni? Olur əlbəttə, amma yəni adi suya yox, osmosdan keçmiş su olmalıdır, təmiz su olmalıdır ki. Elxan, bu balıqlar sözsüz ki, dekorativ balıqlardır və bunlar xüsusi yetişdirilir. Yəni bizdə, Azərbaycanda var xüsusi yerlər dekorativ balıqlar yetişdirmək üçün, akvarium üçün, yoxsa bunlar ancaq gətirilir? Bunlar yəni özümüzdə yerli yetişdirilmiş balıqlardır, yəni barbus balıqlardır. Vətəni bunların cənubu Amerikadır. Yəni, Amazon qoçayının balıqlardır. Yəni, bunlar necə yetişdirilir? Kürü gətirilir, yetişdirilir? Bunları bu, hal-hazırda kürü tökmə dönəmində, ölçüsündədir. Yəni, bunların, məsələn... Maksimum bu boyda olurlar. Bu ölçüdə olur, bəli. Bunların, məsələn, 3 dənə, 4 dənə erkəkliyə qoyub, 1-2 dənə dişi qoyub, məsələn, kürü tökür. Kürü tökəndən sonra setka qoyulur. Yəni, hazır, yəni, kürüdən balıq alınan sonra artıq böyüdülür, yəni yemlənir falan, böyük ölçəyə gəlir. Mənə həmçə maraqlı olub, balıqlar nə qədər yaşayır, neçə il yaşayırlar? Təxmini, orta sıralama, bir 10 il olur balığın ömrü? Bu balıqların ömrü 6-7 ildir maksimum bu balıqların. Ancaq balıq var ki, məsələn, 60 il, 50 ildə yaşayan balıqlar var. Nə danışırsınız? Bu ölçüdə olan balıqlar, yoxsa... Yapon balıqlarıdır, bunlar deməli... Aranda balıqlarıdır, onlar uzun ömürlüdür. O qədər yaşaya bilirlər. Yaşaya bilir və onu təsdiqlənib, yəni hansı ki... Elxan bəy, akvariumun bəzədilməsi balıq üçün önəmlidir, ya necə? Bəli, bu akvarium içinin dizaynını vermək üçün, yəni birinci təbii vasitələr olmalıdır içində və yaxud da akvarium şirkətlərinin istifadə elədiyi dekorasiyalardan istifadə olunmalıdır ki, balıqlara zərərsiz olsun. Mən fikir verirəm, hətta işıqlandırması var akvariumda, yəni şərtdir də bu yerdə. Əsas məsələlərdən biri də elə işıqlanmadır. İşıqlanma belə olmalıdır ki, yəni gün ərzində, əgər didi bitki yoxdursa, nə vaxt akvariuma baxırsınız,
o vaxtı yandırırsınız işığını. Ancaq yani baxmadığınız vaxtı ehtiyac yoxdur. Bəli, sönünü saxlaya bilərsiniz. Evdə bayaq siz dediniz, işıqlı yerdə saxlayaq akvariumu yoxsa? Yox, gün düşməyən, gün şüalarının birbaşa akvariumu düşməyəcəyi yerdə saxlamaq lazımdır ki, bunun özünün işığı kifayət edir. Yəni, gün şüaları birbaşa düşsə içinə, burada deyəsiniz ki, təbiətdə bəs niyə gün var, o niyə ziyan yoxdur. O təbiətdə olan işıq yansıyır, məsələn, deyək ki, akvarium təbiətli daşların üstünde orada yaşıllıqlar yaranır. Məyən zərər verici şüaların qabağını alır da, belə deyək. Həm də orada məsafə məsələləri var. Məsələn, orada elə müəyyən dərinliklər var. Sudan keçəndə suyun spektri, işığın spektri düşür. Məsələn, yansıması az olur. Mənim balıqlar var ki, çox işıq xoşlamır, ora gedir. Ancaq yəni, yaxın burada məsafə olduğu üçün, günün birbaşa şüaları təsir elədiyi üçün, onda onlara yaxşı yani nəticə vermir və yaşıllıq da yarana bilir. Otların üstü, daşların üstü, suyun özü belə tufilka yaranıb, yəni suda infizoriya yaranıb, suyu bulanıq göstərə bilər. Çoxsa deyəcək ki, akvariumum təzədir, niyə görə bulanıqdır? Bu ondan baş verir ki... Aha, buyurun, tamam. Ondan baş verir ki, yəni gün şüaları birbaşa düşür və yaxud da ki, işığı daimi yanını saxlayırlar. Çox vaxt məlumatlı olmurlar yeni başlayanlar. İşığı daimi yanını saxlayırlar, onda da problem olur. İstənilən balığı, istənilən ölçüdə olan akvariumda saxlaya bilərik, ya necə? Ümumiyyətlə, balıq seçimi, içinin dizaynı, bunlar hamısı fərdi yanaşmadır və elə olmalıdır ki, bu balıqlar məsələn, deyək ki, böyük olub, yəni böyüyən balığı balacaq, deyək ki, böyük akvariumda saxlanmalıdır da. Siz, yəni... Yəni, onun hər hansı bir ölçüsü, mizanı var mı ki, hansı ölçüdə var, məsələn, olan balaca... balığa hansı ölçüdə akvarium lazımdır? Siz başa düşünürüm, yəni balaca ölçüdə balıqlar, yəni çox böyüməyən ölçüdə onu mütəxəssis bilir, yəni ki, hansı balıq. Məsələn, bu balıqlar deyək ki, maksimum 5 santı böyüyürsə, bu boyda kifayət edir. Ancaq böyüyən balıqlar deyək ki, 15 santı, 20 santı böyüyə bilən balıqlar, deyək mələk balığıdır falan, bunlar artıq bu akvariuma sığışmır. Çox vaxt balaca olur, məsələn, həvəskar alır, ancaq onu mütəxəssis izləməlidir ki, bu akvariumda böyüyəcək bu balıq. Və bu akvariuma sığışmayacaq. Gələcəkdə onun üçün dar olacaq da bu akvariumun həcmi. Burada neçə dənə balığı var təxmini bu akvariumda? Bu akvarium içində... Heç cür hesablaya bilmirəm, heç saya bilmirəm, hərəkət edirlər. 10 dənə balıq var. 10 balıq. Yəni bir akvariuma nə qədər bəhs edər, deyək ki, çox aşırı da olmamaq şərti ilə? Nə qədər? Bu ölçüldü akvariuma, hardasa 10 dənə balıq, yəni 40 litrə... 4-5 santılıq balıq kifayət. Bax, tutaq ki, mən kənardan bir balıq alıb gətirirəm. O balıqlar bir-birini tanıyır, yoxsa kənardan gələn balığı qəbul edə bilirlər? Kənardan gələn balıq, məsələn, görə bilərsiniz ki, bunlarla bir xarakterdədir, qalır, yoxsa yox. Hətta o var. Yəni, bəzən seçim məsələlərində çox vaxt, məsələn, insanlar həqiqətdə bu yansıyır. Məsələn, seçimində, məsələn, uşaqlar bir başqa balıqlar seçir, xanımlar bir başqa balıqlar seçir, məsələn, biraz alır rəng. Eyxan bəy, bunların xarakteri haqqında indi danışacağıq ətraflı. Davam edirik, əziz tamaşaçılarımız. Balıqlardan, ev şəraitində saxlama qaydalarından danışırıq. Eyxan bəy, davam edək istəyirəm. Bayaq suyun temperaturunu ölçən bir cihaz gördük. İstəyirəm, o haqda da bizə məlumat verəsiniz. Termometrdir. Termometr, xüsusən cihazın suyu ölçmək üçün. Hansı dərəcədə balıqlar bəslənməlidir akvariumda? Dediyimiz kimi, bu balıqlar Amazonka çayının balıqları olduğu üçün, tropik balıqlar olduğu üçün, bunların artıq temperaturu həmən bölgəyə uyğun, deyək ki, 26, 22, 28 bu aralıqda olmalıdır. Yəni, akvariuma su töküləndən sonra bunu deyək ki, termometri salırıq suyu. Suyu tökməmişdən qabaq elə ölçülsə, həmən temperaturda salıb, yəni deyək ki, 26-28 dərəcə belə salıb, sonra balıqları bıraxmaq lazımdır ki, ölməsin. Yəni, soyuq suya bıraxıb, deyək ki, onu... Amma nəzərə alaq ki, bu tropik sularda bəslənən balıqlardır. Məsələn, balıqlar var ki, daha soyuq sularda yaşayır və onlar üçün onların rəngi də, forması da, ölçüsü də fərqli olur. Hər növlü balığın özünün qalma temperaturu var da, deyək ki, amma... Amazonka çayı zəngin olduğu üçün balıq canlı orqanizmdən. Bu, belə salıb, məsələn, bunun içində. Nə qədərdir burada? Dərəcə nə qədərdir? Burada dərəcə 26,
olmalıdır. Bunu termometri suda saxlamaq olar. Yəni, hər zaman izləmək üçün. Bunu daimi olaraq temperaturu qalmalıdır bunun içində. Deyək ki, temperaturu buradan baxırıq 26, 28, 24. Bu dəqiqə hal-hazırda 20... Nə qədərdədir? Təxminən 22-23 göstərir. Hə, 22-dən çox olmalıdır. Çünki indi biz bunu gətmişik. Havanın dəyişkənliyinə görə ola bilər. Bəli, suyu da biraz... Baxın, bəs filtrasiya məsələsi. Neçə müddətdən bir dəyişməlidir su? Filtrasiya, məsələn, ayda bir dəfə bunun qubqası var üstündə, süngəri. Onu yumaq lazımdır. Yumaq lazımdır ki, daimi ayda bir dəfə və yaxud da tez tutularsa, deyək ki, hansısa bir müddətdə yemi artıq atıblarsa, dolubsa, artıq yulmalıdır. Yəni, tutulan vaxtı yulmalıdır ki, bayaq qadr arxası, İlxan mənim çox maraqlı bir məsələyə toxundu. Bu balıqların seçimi, akvariumun seçimi. Çünki bir çox nüanslar var ki, biz onu bilmirik, amma mütəxəssislər bilir. Nəyə ən çox qeyd etmək istəyirsiniz bu balığı almaq məsələsində? Balığı almaq yox, balıqları saxlama məsələsində və içinin dizayn məsələsində elə olmalıdır ki, balıqlar bu akvariuma uyğun, deyək ki, biz deyək ki, hansısa balıqlar istəyirik, onların çeşitləri onlarla bir qalan olmalıdır. Yəni, balıq seçimi uyğunluq olmalıdır balıqların yaşamalıdır. Və içinin dizaynı belə onların təbiətdə deyək ki, hansısa bir temperatur şəraitimi deyək ki, o həmən temperatur olmalıdır və içinin dizaynı da onlara uyğun olsa, onlar özlərin daha rahat çayda yaşayan balıqdırsa, bir növ çay təsviri, daşlıq... Yəni, əsas balığın komfortudur. Onun üçün yaradılmalıdır şərait. Yəni, bəzən olur ki, xanımlar bir balıq istəyir, bəylər başqa rəng balıq seçir, uşaqlar başqa bir dizayn istəyir. Yəni, ortaq fikir olmalıdır. Bəli, bunu elə eləmək lazımdır ki, ən çox balıqlar üçün daha rahat olsun həmən mühit. Və bu zaman onda balıqlar özdən rahat seriyəcəklər və daha uzun ömürlü və orada daha rənglər də əmr olur. Və hər balığı da eyni akvariumda saxlamaq olmur təbii ki, yəqin ki, yırtıcı balıqlar var. Az bir vaxtımız var, mənə çox maraqlıdır, İlxan. Balıqlar xəstələnir, yəni onların peyvəndləri və yaxud da ki, onların dərmanları olur, yoxsa? Mənim vaxtım, məsələn, temperaturu dediyim ki, məsələn, 22 dərəcədir, indi hal-hazır 23 dərəcədir. Bu temperatur, məsələn, deyək ki, 15 dərəcəyə düşübsə, artıq bir müddət sonra orada hansısa bir xəstəlik yaranır. Davranışından bilmək olur balıq xəstəlik. Davranışından, bəli, çox vaxt ən çox xəstəliklər balıqlarda olur, ağ nöqtə-nöqtə olur üstündə. Balığın üstündə olur. Bəli, o qribok kimi basır üstündə, yəni o hansı ki, stresdən də yarana bilir. Səsin təsiri də var. İnsana heç bir keçicisi yoxdur, ancaq balıqlar temperaturu qaldırıb, müəyyən qədər saxlayıb, yəni onun xəstəlik keçicisi. Səsin təsiri də bəli var. Bunlara elə yer olmalıdır ki, çox da səsli küylü olmasın. Amma səsli küylü də olsa öyrəşəcəklər, yəni onlar da bir həmən ortamı uyğun yaşayacaqlar. Son araşdırmalar sübut edir ki, balıqlar həm görür, həm yadda saxlayır. Həm də eşidir. Yəni, bütün bunları nəzərə alaraq, evdəki şəraiti də uyğunu da uyğunlaşdırmaq lazımdır. Son olaraq, istənilən növ balığı, istər yırtıcı olsun, okyan, dəniz, çay fərqi yoxdur. İstənilən növ balığı, yəni akvarium şəraitində saxlamaq olar. Düzdürmü? Bəli, istənilən balığı... Mən düşünürəm, amma dekorativ balıqlardan ancaq kifayətlənmək olar. Yox, arada bir yırtıcı balıqları zövq edir. Xəzər dənizin biotopiyasında hətta təşkil edib akvarium şəraitində onu akvariumda saxlamaq olar. İstənilən xərsəng olsun, krevetka olsun. Onları uyğunlaşdırmaq olar. Sizə bir deməyə görə köpək balıqları da var. Bəli, bizdə... Bir gəmişkən, məkanı qeyd edək. İnstagram səhifəmiz də var. akula.az Bax, İnstagram səhifəsinə daxil olursunuz, yeri gəlmişkən artıq kim əldə eləyibsə, mütəxəssis fikrinə, rəyinə ehtiyac duyursa, İlxan müəllim və digər mütəxəssislər var ki, akula.az saytına daxil olun, elə məkanın özü də Nərimanov rayonunda yerləşir. Yəni, ora təşrif buyurub, istədiyiniz akvarium əldə edə bilərsiniz, istədiyiniz məsləhəti ala bilərsiniz. İstədiyiniz köpək balığını əldə edə bilərsiniz. Köpək balıqları, adı akulazdır, ona qoymuşuq. Bu akulaz səhifəsində daxil olub, artıq suallarını da verə bilərlər. Burada qeyd olunmayan hansısa bir nüansiyyatdan çıxıbsa, deyək ki, suallarını verə bilər hansısa qaranlıq alan məqamları. Onlar cavablandıracaq. Bəli, bəzən çox uzun cavablandıracaq. Mən köpək balığı saxlamaq istəyirəm, onun qidalanması nə eləməliyim? Köpək balıqların bir neçə növü var. Akvariumda saxlanılan və bizim mağazada olan kiçik ölçülərdir, şirin suda qalanlardır. Bunlar üçün biraz böyük, əzimli akvarium lazımdır. Mənə qidalanması var. Kimisə xoşu gəlmir, o yəqin əlini salacaq. Yox, səbət ona gedir ki, axı, nə üçün biz o böyük bir köpək balığını niyə salaq bu kiçik ölçülü akvariumu? Böyük akvarium olsun.
üçün sən böyük bir akvaryum istəyirsən. Rahat gəzəbilsin də. Təşəkkür edirik, İlham müəllim. Məsləhətləriniz üçün və zövq verir əslində təbiətdəki olan harmoniya, təbiətdəki olan canlı aləmlə söhbət hər zaman gərəklidir və məsləhətlərinizi ünvanlaya bilərsiniz mütəxəssislərə. Təşəkkür.